Hər vaxtınız xeyir dilərim xanım. Bəli, artıq məlum olduğu kimi dünən axşam saatlarında Rusiyanın Krasnodar vilayətinin Yeysk şəhərində Su-34 hərbi qırıcı təyyarəsi şəhərin Kommunist küçəsindəki yaşayış binasının həyətinə düşüb və yanğın baş vermişdi. Daha sonra isə yanğın 9 mərtəbəli binanın 17 mənzilini bürümüşdü. Su-34-ün pilotu isə katapult edərək xilas olub. Və bu saat olan məlumata görə hadisə nəticəsində 3 uşaq olmaqla 14 nəfər dünyasını dəyişib, 19 nəfər, o cümlədən 6 uşaq xəsarət alıb, 360-dan çox insan isə təxliyə edilib. Dilarə xanım, bildirim ki, artıq binada yanğın tam söndürülüb və axtarış xilas etmə işləri də başa çatıb. Ekspertlər isə belə qənaətə gəliblər ki, binanın uçmaq təhlükəsi yoxdur və söküntü olmadan bina bərpa olunacaq. Bir məqama da xüsusi diqqət çəkmək istərdim ki, belə ki, qəzadan sonra bir sıra versiyalar səsləndirildi. Onlardan biri məhz təyyarənin döyüş sursatı ilə dolu olması idi. Lakin Kuban regionunun rəhbəri bu versiyanı təkzib etdi. O bildirdi ki, qəzaya uğrayan təyyarədə döyüş sursatı olmayıb və yanğının baş verməsinə səbəb yanacağın axması olub. Yeri gəlmişkən, hökumət qəza ilə əlaqədar ödəniləcək kompensasiyaların miqdarını da təsdiqləyib. Həlak olanların ailələrinə 27 min manat, orta və ağır dərəcəli zərər çəkmişlərin isə hər birinə 11 min manat birdəfəlik ödəmələr olacaqdır. Rusiya Prezidenti Vladimir Putin isə xəsarət alanlara köməklik göstərilməsi üçün Fövqəladə Hallar və Səhiyyə Nazirini hadisə yerinə göndərib və Dilara xanım, sonda qeyd edim ki, qəza ilə əlaqədar Rusiyanın Krasnodar vilayətinin Yeysk rayonunda bugündən etibarən 3 günlük matəm elan olunubdur. Hələlik Dilara xanım, bu saatda çatdırmaq istədiklərim bunlardan ibarət idi. Söz yenidən sizdədir.